Prezident İlham Əliyev Tofiq Əhməd Ağaoğlu Bakıxanovun şərəf ordeni ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Bununla bağlı Azərtac məlumat yayıb. Sərəncamı əsasən Tofiq Əhməd Bakıxanov Azərbaycan musiqi mədəniyyətinin inkişafında böyük xidmətlərinə görə təltif edilib. Bu il yanvarın 8-dən etibarən həyata keçirilən Bakı şəhərində və Respublikamızın digər rayon və şəhərlərində müvəqqəti yaşayan Naxçıvan Muxtar Respublikasında daimi qeydiyyatda olan sakinlərin istifadə müddəti bitən, itirilən, istifadəyə yararsız hala düşən şəxsiyyət vəsiqələrinin yenisi ilə əvəzlənməsi prosesinin vaxtı uzadılıb. Pravda.az məlumatına görə bu barədə Naxçıvan Muxtar Respublikasının Bakıdakı daimi nümayəndəliyi və Naxçıvan Muxtar Respublikasının Daxili İşlər Nazirliyinin birgə məlumatında deyilir. Bildirilib ki, şəxsiyyət vəsiqələrinin yenisi ilə əvəzlənməsi fevralın 15-nədək Bakı şəhəri Rəşid Behbudov küçəsi 130 ünvanında Daxili İşlər Nazirliyinin Baş Pasport Qeydiyyat və Miqrasiya İdarəsində müvəqqəti fəaliyyət göstərən Naxçıvan Muxtar Respublikasının Daxili İşlər Nazirliyinin müvafiq əməkdaşları tərəfindən təmin olunacaq. Xəbər verdiyimiz kimi ötən gün Binəqədi rayonu Süleyman Sani Axundov küçəsində intihar hadisəsi baş verib. Publika.az intihar edən 1983-cü il təvəllüdlü Məmmədzadə Səbinə Adil qızı ilə bağlı bəzi məlumatları əldə edib. Belə ki, çox mərtəbəli binanın 5-ci mərtəbəsindən özünü atan 35 yaşlı qadının psixoloji problemləri olub. Hadisə zamanı onun əlində paltarlarla dolu çanta və ayağında gündəlik geyindiyi krasovka olub. Ehtimal edilir ki, o evanın qapısını açıb, sanki evdən çölə çıxırmış kimi hərəkət edib, yəni intihar etmək fikri olmayıb. Məlumata görə Səbinənin yaşlı anası və bir oğlu var. Oğlu nənəsi ilə birlikdə Ayna Sultanovada yaşayır. Faktla bağlı Binəqədi rayon prokurorluğu tərəfindən araşdırmalar davam etdirilir. Dağlıq Qarabağda gedən hərbi əməliyyatlarda IŞİD terrorçularının iştirakını sübut edən dəlillərimiz yoxdur. Axar.az reporta istinadən xəbər verir ki, bunu Avropa Şurasının Nazirlər Komitəsinin sədri, Almaniyanın Xarici İşlər Naziri Hayko Maas, Avropa Şurası Parlament Assambleyasının qış sessiyasında Ermənistandan olan deputatın sualına cavab olaraq bildirib. Deyirsiniz ki, Azərbaycan Dağlıq Qarabağda gedən hərbi əməliyyatlarda əcnəmi muzlulardan istifadə edib, amma bugünə kimi bunu sübut edən dəlil tapılmayıb, deyə o deyib. Ermənistanın baş naziri Nikol Paşinyanın diplomatik pasportu ötən ilin 10 noyabrında ölkə hökumətinin binasına soxulan şəxslər tərəfindən oğurlanıb. Redaktor.az xəbər verir ki, bu barədə Ermənistanın Xarici İşlər Nazirliyinin mətbuat katibi Anna Nagdalyan Armen Press agentliyinə bildirib. Hökumət binasından ümumilikdə 14 diplomatik pasport oğurlanıb. Onların hamısı etibarsız hesab edilib. Bu pasportlar arasında baş nazirində diplomatik pasportu vardı, deyə Nagdalyan bildirib. Noyabrın 10-da Azərbaycan, Rusiya və Ermənistan liderləri Dağlıq Qarabağda atəşin dayandırılması haqqında birgə bəyanat qəbul ediblər. Bəyanatın elan olunmasından sonra Ermənistanda kütləvi ixtişaşlar baş verib. Minlərlə insan hökumət binalarını soxularaq talanlar, dağıntılar törədib. Dünyaca məşhur fotoğraf Reza Degat Ağdam şəhərində Azərbaycan şairəsi Xurşid Banu Natavanın məqbərəsinə qarşı həyata keçirilən vandalizmlə bağlı paylaşım edib. Publika.az xəbər verir ki, o bu barədə Instagram səhifəsində məlumat verib. O qeyd edib ki, məşhur şairə 15 avqust 1832-ci ildə Şuşa şəhərində anadan olub. Reza Degat izləyicilərinin diqqətinə çatdırıb ki, Xurşid Banu Natavan Qarabağın son xanının varisi idi və ailənin sərvətinin böyük bir hissəsini humanitar fəaliyyətə, o cümlədən şəhərə su təminatını həyata keçirən və mühəndislik incisi hesab olunan su kəmərinin çəkilməsinə sərf edib. Məşhur fotoqraf ilk dəfə 1992-ci ildə erməni hərbi birləşmələrinin hücumundan əvvəl məqbərənin ərazisində olduğunu və oranın şəkillərini çəkdiyini qeyd edib. Şəhər 2020-ci ilin noyabrında işğaldan azad edildikdən sonra mən yenidən oraya qayıtdım və şairənin dəfn edildiyi məzarın dağıdıldığını, hətta onun sümüklərinin qəbirdən çıxarılıb aparıldığını gördüm, Reza Degati qeyd edib. Dünyaca məşhur fotoqraf qarşılaşdığı hazırki vəziyyətdən dərin sarsıntı keçirdiyini də gizlətməyib.
Azərbaycan və Türkiyə prezidentləri Bakıda keçirdikləri son ortaq mətbuat konfransında müharibədən sonra bölgədə altılı formatının Azərbaycan, Gürcüstan, Ermənistan, Türkiyə, Rusiya və İran yaradıla biləcəyini söylədilər. İran Xarici İşlər Naziri Bakıda olarkən Tehranın bu formata tərəfdar olduğunu söylədi. Gürcüstan prezidenti də son açıqlamalarının birində altılı formatına maraq göstərdiklərini dedi. Yeni Sabah.az xəbər verir ki, bu fikirlərə Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu deyib. Politoloq Rusiya və İran Xarici İşlər Nazirlərinin bugünkü Moskva görüşündə Lavrovun səsləndirdiyi fikirləri belə şərh edib. Rusiyanın Xarici İşlər Naziri bugün İranlı həmkarı ilə Moskva görüşündə bunları deyib. İran, Türkiyə və Gürcüstanda bölgənin dinç və firavan yaşamasında maraqlıdır. Üç Qafqaz Respublikasının Rusiya, İran və Türkiyənin iştirakı ilə yeni reallıqları, müharibənin olmamasını və bütün blokadaların aradan qaldırılması barədə razılığın əldə edildiyini nəzərə alaraq, yeni münasibətlər qurması barədə təşəbbüslər səsləndirilir. Başqa sözlə Moskvada da Bakı və Ankaranın təklif etdiyi altılıq formatının əleyhinə deyil. Elxan Şahinoğlu Ermənistanın müharibədə məğlubiyyətini həzm etmə dövrünü yaşadığını qeyd edib. Bircə Ermənistan nala mıxa vurur. Ermənistan müharibədə məğlubiyyətinin həzm etmə dövrünü yaşayır. Başlarını itiriblər. Ona görə regional əməkdaşlıqdan danışmağa halları yoxdur. Halları olmasa da 11 yanvarda Moskvada əldə edilən razılaşmaya görə İrəvan-Bakı ilə kommunikasiya xətlərinin açılması məsələlərində müzakirələrə başlamalıdır. Çünki martın 1-nə qədər konkret plan liderlərin masası üzərində olmalıdır. İrəvan məsələlərini uzaqbaşı 1-2 ay gecikdirə bilər, sonra Moskva qarşısında hesabat verməlidir. Dağlıq Qarabağın statusu Azərbaycanı maraqlandırmadığı kimi Rusiyanı da maraqlandırmır. 6 ölkədən 5-i regional əməkdaşlığa başlamasını gözləyir. Rus söhməramlarının arxasında gizlənərək fəaliyyətini davam etdirən, keçmiş və qondarma Dağlıq Qarabağ Respublikasının terrorçu başı funksiyasını yerinə yetirən və Azərbaycan hüquq mühafizə orqanlarından hələlik yayınmağı bacaran Arayik Arutyunyan növbəti açıqlama verib. Nokomet.az xəbər verir ki, terrorçu Arutyunyan Karin Sarkisyan adlı ermənini Daxili İşlər Naziri kimi təqdim etməklə daha bir terrorçunu ifşa edib və Azərbaycan hüquq mühafizə orqanlarının işini asanlaşdırıb. Arutyunyan yeni terrorçunu təqdim edərkən Artsaxın təşkil olunmasından və qarşıdakı işlərdən danışıb və bildirib ki, heç bir halda Artsaxa Azərbaycanın tərkibində status verilə bilməz və onlar bununla razılaşmayacaqlar. Tamamilə doğrudur. Artsaq adlı keçmiş və qondarma qurum artıq mövcud deyil. Dağlıq Qarabağ Muxtar Vilayətinin statusu ilə 1991-ci ildə ləğv edilib. Azərbaycan Respublikası İlham Əliyev dəfələrlə Qarabağın erməni separatçılarına hər hansı status verilməyəcəyini, statusun cəhənnəmə getdiyini görbəgör olduğunu açıqlayıb. Buna görə də Artsaxın Azərbaycanın daxilində hər hansı statusunda söhbət gedə bilməz. Artunyan isə Rus söhməramlarının arxasında nə qədər gizlənə biləcək bunu tarix göstərər. 27 il müddətində özlərini müstəqil sayanlar və Azərbaycanı müharibəyə təhrik edənlər hansı tarixi səhvə yol verdiklərini 44 günlük müharibə zamanı qandılar. Rus söhməramlarının nəzarətində qalan Azərbaycan ərazilərində də ölkəmizin hüquqlarının təmini uzaqda deyil. Rus ekspertlərinin də bildirdiyi kimi Azərbaycanın öz ərazilərində antiterror əməliyyatı keçirmək hüququ var və bunu 11 dekabr 2020-ci ildə təsdiqlədi. Bir gün Dövlət Təhlükəsizlik Xidmətinin Rus söhməramlarının arxasında əməliyyat keçirməyəcəyini isə Artunyanla haqq yerə bu qədər əmindir. Ermənistanda daxili siyasi proseslər dalana dirənib ölkədə qeyri-müəyyən durumu genişləndirir. Müxalifət vaxt uzadır, hakimiyyət isə ictimaiyyəti yeni reallıqlarla uzlaşdırmağa çalışır. Yeni Sabah.az xəbər verir ki, bu barədə Sputnik Ermənistanda dərc olunan məqalədə bildirilib. Məqalədə Ermənistanın başnaziri Nikol Paşinyanın Şuşa ilə bağlı fikirlərinə də diqqət çəkilib. Respublikanın başnaziri Nikol Paşinyan 2019-cu il avqustun 5-də Xankəndindəki çıxışında Qarabağ Ermənistanındır və nöqtə dedi. Bir il sonra mayın 21-də isə Paşinyan başda olmaqla Ermənistanın yüksək vəzifəli şəxsləri əvvəlcə Arayik Arutyunyanın Şuşada keçirilən andiçmə mərasimində iştirak etdi və bu şəhərin bütün ermənilər üçün xüsusi əhəmiyyətini vurğuladı. 6 ay keçməmiş Şuşa şəhəri Azərbaycan Silahlı Qüvvələrinin nəzarətinə keçdi.
Vəziyyətdəki köklü dəyişiklikdən sonra Paşinyanın da retorikası dəyişdi. Hərbi əməliyyatlar bitdikdən sonra Ermənistan hökuməti Şuşanı boz və bədbəxt şəhər adlandırdı. Üstəlik, ötən həftə parlamentdə Şuşanın ermənilərə məxsus olmadığını, 1-ci Qarabağ müharibəsindən əvvəl bu şəhərin əhalisinin 90%-nin azərbaycanlılar olduğunu söylədi. Halbuki Başnazir 2019-cu ilin mayın 9-unda Şuşada rəqs etmişdi. Məqalədə Ermənistan rəhbərinin cəmiyyəti müharibədəki itkilərə hazırlaşdırdığını vurğulayıb. Ermənistan hökuməti başçısının Şuşa haqda dilə gətirdiyi sözlərinin arxasında təkcə özünə bəraət qazandırmaq cəhdi yox, həm də cəmiyyəti itki ilə barışdırmağa yönəlmiş səylərini də görmək olar. O, sərhədlərin çəkilməsi məsələsində də eyni mövqedən çıxış edir. Məqalədə iddia edilib ki, artıq Dağlıq Qarabağ mövzusu Paşinyan üçün müzakirə mövzusu deyil. Paşinyan özünü hələ də müxalifətin, keçmiş hakimiyyətin tənqidçisi kimi aparır. Qarabağ mövzusu və təhlükəsizlik məsələləri ilə bağlı açıqlamalarını dinləyərkən Başnazirin bu ehtiyatsızlığını heyrətlənməmək mümkün deyil. Yazıda Ermənistan müxalifətinin Paşinyana qarşı mübarizədə kifayət qədər pasiv olduğu deyilib. Müxalifət yanvarın 11-də Paşinyanın liderlərlə danışıqlar aparmaq üçün Moskvaya uçuşunun qarşısını almağa uğursuz cəhd göstərənə qədər biraz aktiv idi. Bəziləri Başnaziri persona non grata elan etdi, bəziləri isə bundan sonra Ermənistanın hava məkanının Başnazir üçün qapalı olduğunu dedi. Baş verənlər həqiqi siyasi mübarizədən daha çox vaxt uzatmağa oxşayır. Bu fəallıq bir neçə gün davam etdi və proses yenidən öldü. İran İslam Respublikası Dağlıq Qarabağ münaqişəsinin baş verdiyi əraziyə ən yaxın ölkədir və son 30 ildə bu münaqişənin laf əvvəlindən öz sərhədlərində geri sabitlik və qaçqınlar axını ilə üzləşib. Axar.az xəbər verir ki, bunu İran İslam Respublikasının Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif Moskvada keçirilən mətbuat konfransında söyləyib. O qeyd edib ki, münaqişənin nizamlanması İranın milli təhlükəsizliyi baxımından çox vacibdir. Çünki münaqişə bu ölkənin sərhədinin yaxınlığında baş verirdi. Ötən ilin yayında və payızında Qarabağda münaqişə eskalasiya mərhələsinə çatandan sonra İran İslam Respublikası regional həll variantı üçün çoxlu səy göstərib. Bununla əlaqədar mən bir neçə dəfə cənab Lavrovla söhbət eləmişəm. İran prezidentinin xüsusi nümayəndəsi Xarici İşlər Nazirinin müavini regionda səfərdə olub və Qarabağ münaqişəsinə son qoymaq barədə bizim sülh planımızı təqdim edib deyə nazir qeyd edib. Cavad Zərif məmnunluqla bildirib ki, Dağlıq Qarabağda münaqişə Rusiya Federasiyasının vasitəçiliyi ilə həll edilib. O deyib: "Biz çox şadıq ki, yanvarın 11-də Rusiyanın vasitəçiliyi ilə bu məsələdə irəliləyiş başlayıb. Bu qərarın qəbul olunmasında Azərbaycan prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan da iştirak edib. Onlar bu münaqişənin həlli yolunda irəliləyirlər. Fikrimcə, bugün Qarabağda firavanlıq, əməkdaşlıq və qarşılıqlı fəaliyyət üçün, xüsusilə iqtisadi və nəqliyyat layihələri üçün əlverişli şərait yaranıb. Beləliklə, biz xalqların əziyyətini azalda, tarixi fikir ayrılıqlarını aradan qaldıra, insanların həyatını qoruyub saxlaya biləcəyik. Bunun üçün zəmin hazırlanıb." Nazir bu səfərə çərçivəsində Cənubi Qafqazın 3 ölkəsində, həmçinin Rusiyada və Türkiyədə olacağını, əməkdaşlıq barədə təkliflərin müzakirə ediləcəyini vurğulayıb. Cavad Zərif daha sonra deyib: "Ümidvaram ki, o biri ölkələrə səfərimiz zamanı da bu cür münasibətlə qarşılaşacaq və gələcəkdə regionda qarşılıqlı fəaliyyət sisteminə doğru irəliləyəcək. Əməkdaşlıq üçün daha yaxşı gələcək qurulması üçün yaranmış imkanlardan istifadə edəcəyik."